Fuad müəllim, sizin də təbii ki, həm bayram təbriklərinizi eşidək, həm də görürsünüz ki, istənilən sahədə insanlarımıza psixoloji dəstək lazım olur. Az öncə eşitdiyimiz hadisələr də insanların birbaşa psixologiyasına təsir edən məqamlardır. Təşəkkür edirəm. Mən də həm sizi, həm bizi izləyənləri salamlayıram və arxada qoyduğumuz bayram münasibəti ilə də hər birini təbrik edirəm. Bilirsiniz, bayaqdan da biz burada müşahidə edirik bu hadisələri, siz hansı ki insanlara yardım eləmişsiniz, neçə ildən sonra insanların uşaqları olubdur. Heç vaxt bu ümiddən əl çəkməyiblər, hər zaman bu ümidlə yaşayıblar, heç vaxt həvəssizliyə düşməyiblər. Bu çox maraqlı bir psixoloji faktdır, çünki insan nə qədər çətinliklə qarşılaşırsa qarşılaşsın, o çətinliyə verdiyi reaksiyada əsas olan burada və o reaksiya insanın psixoloji vəziyyətini müəyyən edir. Və bu ailələrin hər birində biz pozitiv reaksiyanı görürük, ümidli olublar, müraciət ediblər, mübarizə aparıblar, neçə dəfə mübarizə aparıblar, alınmayıbdır, yenə mübarizə aparmağa başlayıblar. Bu çox önəmli bir məsələdir və həqiqətən də artıq bu cür hadisələri biz izləyərkən görürük ki, demək ki, həll olunmayan problem demək olar ki, yoxdur. Kifayət qədər mübarizə aparsaq, necə Çeqevara deyirdi, kifayət qədər cəsarətin varsa istənilən xəyalın gerçək ola bilər. Demək ki, kifayət qədər mübarizə aparsaq, istənilən xəyalımız həqiqət ola bilər, reallaşa bilər və onların adından da mən sizə təşəkkür eləmək istəyirəm ki, onların xəyallarını reallaşdırmaqda siz də kömək edirsiniz. Çox sağ olun, çox təşəkkür.